Bir günə nə qədər toxuya bilirsiniz? Bir günə 6 dənə, 7 dənə. Bunun bir dənəsini satırıq 14 manata, 15 manata. Belə olur. Bir kilogramdan alır, Qadır zonası burasında, Qadır kəndi var. Oradan alırıq, gətirir bura Sevinç qəsəbəsində tökürük. Ondan sonra da sana desin, orada təmizləyirlər. Bir dənə 50 dənəsini elə bir 50 qəpiyə təmizləyirlər. Gətirir tökürük bura, burada da bax belə başını kəsirik, görürük. Hazır deyilər, gələn klientlərə veririk. Nə qədərini elə alırsınız? 50 dənəsini bir maddə edirik. Bəs bax, o 50 dənədən nə qədər qarğı hörə bilirsiniz? 50 dənədən elə bir ki, 5 dənə elə bir 3.70 belədir, 4 metrədə açılışında 5 ton qalır. Elə bir 250 dənə qalır. İndi ta hamı qamat da yondadır, ondan sonra bax buna qulluq edirlər. Kübrəsini verirlər, ondan sonra yemləmə kübrəsidir, bax belə. İşlərlə bu verirlər, belə gəlib, bu da halda belə məhsulat çıxır. Bir də gedirik, alıq gətirik, bir madəli qəşdə, bir madəli qəşdə, alıq gətirik, topuqədə. Qışda isti saxlayır, yayda səhli saxlayır. 12 baş külfətik, 12 başı da ki, bax, bu qarılır. Təxminən nə qədər hörüldü indi? 2000. Nə qədər olar bu hörüldü? Olar hamısı 2 yarım.